bu xəstəxanalar Sovetlər dönəmində hətta son ilə dək onlarla yüzlərlə xəstələrin şəfa ocağı olub. Bu kəndlərdə yaşayan insanlar xəstələnərkən öz doğma kəndlərində xəstəxanaya müraciət edib və burada həkimlərin və orta tibb işçilərinin nəzarətində stasional müalicə alıblar. İndi isə yalnız bu müəssisələrdə ambulator müayinələr aparılır, xəstələr isə öz doğma kəndlərində yox, rayon mərkəzində müalicə almağa məcbur olurlar. Söhbət Tovuz rayonunun Xatınlı və Şəmkir rayonunun Düyərli kəndində hazırda Ailə Sağlamlıq Mərkəzi kimi fəaliyyət göstərən tibb müəssisələrindən gedir. Hazırda hər iki müəssisənin palataları boş qalmaqla yanaşı, işlənmədiyi üçün acınacaqlı vəziyyətə düşüb. Təxminən bir 6 il, 7 il bundan öncə də, yəni burada çəkiliş aparmışdıq, bina qəzalı vəziyyətdədir. Təmir aparıldı ondan sonra. Bəli, yox, elə qalıb hələ təmir aparılmayıb. Dəfələrlə biz direktorumuza da bildirmişik. Həmişə deyib ki, imkan olanda eləyəcəyik. Bizim də yadımızdadır. İmkan olan kimi heç çarə, yüngül təminatsa da eləyəcəyik, ancaq hələ qalıb. Əvvəl 35 oldu, sonra 25 oldu çarpaylıq. İndi 3-cü ildir ki, artıq o stasionar çarpayı, stasionar şöbə ləğv oldu. İndi yeni, belə adlanır da, Düyərli Ailə Sağlamlıq Mərkəzi. Neçə həkim fəaliyyət göstərir? Hal-hazırda 5 həkim və 25 orta tibb işçisi fəaliyyət göstərir. Qeyd edək ki, Xatınlı kənd Ailə Sağlamlıq Mərkəzində 2 həkim, 21 tibb işçisi, Düyərli kənd Ailə Sağlamlıq Mərkəzində isə 5 həkim və 25 orta tibb işçisi fəaliyyət göstərir.